Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikası Azərbaycan Respublikası Prezidentinin 2007-ci il 11 sentyabr tarixli sərəncam əsasında yaradılmışdır. 3 il müddətində bu binanın tikintisi başa çatdırılmış və 2010-cu il oktyabr ayının 1-də Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin və birinci xanımımız UNESCO-nun və İSESCO-nun xoşməramlı səfiri Mehriban xanımın iştirakı ilə bu klinikanın açılışı olmuşdur. Həmin dövrdən də klinika fəaliyyətə başlamışdır. Klinikamız təməl qatda nəzərə alınmaqla 15 mərtəbəlidir. Burada bugünkü müasir təbabətin bütün sahələri üzrə şöbələrimiz fəaliyyət göstərir. Klinikamızın ümumi sahəsi 25 min kvadrat metrdir. Klinikada 6 mərtəbədə terapiya şöbələri, 3 mərtəbədə pediatriya şöbələri, 1 mərtəbə bütövlükdə nevrologiya həsr olunub və 1 mərtəbə bizim konsultativ diaqnostik poliklinikamızdan ibarətdir. Təməl qatda və 1-ci mərtəbədə bizim diaqnostik müayinə otaqlarımız yerləşir. Qeyd edim ki, bizim terapiya şöbələrində daxili xəstəliklərin bütün sahələri üzrə, yəni ağciyər xəstəlikləri, ürək xəstəlikləri, qaraciyər xəstəlikləri, mədə bağırsaq sisteminin xəstəlikləri, bütün bu istiqamətlərdə ən yüksək səviyyədə diaqnostik və müalicə işləri aparılır. Eyni vəziyyət bizim uşaq şöbələrindədir, pediatrik şöbəsindədir. Burada da müasir pediatriyanın bütün sahələri üzrə müalicə və diaqnostik işlər aparılır. Həmçinin nevroloji şöbədə isə ağır nevroloji xəstəliklər, yəni müalicə olunur və bu xəstəliklərlə müalicə olan insanlar burada şəfa tapırlar. Klinikamızda müasir kompüter tomografiya cihazı, rəqəmsal rentgen cihazları, mamografiya, angiografiya cihazları, ultrasəs müayinəsi, stres test cihazı, ekokardiografiya cihazı, bunlar yəni və digər cihazlar quraşdırılıb ki, bunlar çox müasir olduqları üçün bugün bizim klinikada qoyulan diaqnozda, yəni demək olar ki, əgər bizdə müayinədən keçmiş xəstələr xarici ölkələrə gedirlərsə, burada qoyulan diaqnoz %100 özünün təsdiqini tapır. Klinikamız elektron klinika tipində fəaliyyət göstərir. Yəni bu deməkdir ki, bizdə xəstənin klinikaya müraciətindən başlamış, onun əgər xəstəxanaya stasionar müalicə qəbul edilirsə, evə yazılana qədər bütün fəaliyyəti kompüter üzərindən qeyd olunur. Deyək ki, digər klinikalarda olduğu kimi əl yazması şəklində xəstəlik tarixləri, epikrizlər və s. bizdə artıq bu olunmur. Bunlar hamısı kompüter üzərindən xüsusi proqram vasitəsilə həyata keçirilir. Laboratoriyamız onlayn olaraq yenə də kompüter üzərindən burada analizlərini vermiş vətəndaşlarımıza, əgər evində e-mail adresi varsa evinə, yoxdursa da ona kod verilir, o ən yaxındakı bir kompüter mərkəzinə mi, deyək ki, internet kluba mı, harasa müraciət edərək öz kodunu daxil edir, bizim saytımız vasitəsilə o analizlərin cavablarını əldə edir. Eyni zamanda, əgər bizdə müayinə keçmiş insan müəyyən bir müddətdən sonra, deyək ki, Türkiyədə, Almaniyada, Amerikada, İngiltərədə, harada olmağından asılı olmayaraq, müayinəyə gedirsə və orada deyirsə ki, mən Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikasında müayinə olunmuşam, özünün kodunu orada verir və oradakı həkim birbaşa bizim saytımıza daxil olaraq həmin xəstənin buradakı bütün məlumatlarını götürüb müayinədən, yəni özü istifadə edə bilir. Təbii ki, bu çox müasir bir yəni yanaşmadır və xəstələr artıq tutalım Azərbaycanda bizim klinikada müayinə olunduqdan sonra xaricə çəmədanlarda, belə deyək də, öz çantalarında o ağır filmləri, plyonkaları, rentgen plyonkalarını götürüb aparmasına ehtiyac yoxdur. Yəni, bunu birbaşa bizim klinikadan ala bilirlər. Bundan əlavə, klinikamızda bu yaxınlarda biz böyük bir
ürək damar mərkəzi yaratmışıq. Bu həm diaqnostik şöbədir, həm stasionar şöbədən ibarətdir. Burada ürək damar mərkəzində müasir cihazların köməyi ilə elektrokardiografik, ekoqrafik müayinələr aparılır, angiografik müayinələr aparılır və ürək damarlarına, periferik damarlara, daxili orqanların damarlarına lazım gələrsə plastik əməliyyatlar həyata keçirilir, yəni angioplastika olur. Bununla da bizim demək miokard infarktına məruz qalmış onlarla xəstələrimiz, diabetik olaraq angiopatiyalara məruz qalmış və hətta bəzən aşağı ətrafların dizdən aşağı, topuqdan və s. kəsilməsi təhlükəsi olan insanlarda damarların stentlənməsi vasitəsilə onların sağalmasına, onların deyək ki, heç bir fəsadla qarşılaşmamasına şərait yaradırıq. Bütün bunlar hamısı bizim klinikada müvəffəqiyyətlə həyata keçirilir. Klinikamızın fizioterapiya şöbəsində bərpaya ehtiyacı olan, fizioterapevtik bərpaya ehtiyacı olan xəstələrimizin deyək ki, sonrakı reabilitasiya müalicəsi həyata keçirilir. Orada da çox bizim müasir fizioterapevtik cihazlar quraşdırılmışdır ki, bunların vasitəsilə bugün ən müasir səviyyədə xəstəliklərin müalicədən sonrakı reabilitasiyası həyata keçirilir. Klinikamızda təbii ki, müalicə işləri ilə yanaşı tədris prosesi də ciddi şəkildə aparılır. Birincisi, tədrisin əyaniliyini və onun yüksək keyfiyyətini təmin etmək məqsədi ilə klinikamızda 100-ə yaxın kiçik tədris otaqları, 9 böyük mühazirə zallarımız vardır. Tədris otaqlarımızın və mühazirə zallarımızın hamısı monitorlarla, multimedia sistemi ilə, notebooklarla təmin olunmuşdur ki, bu da imkan yaradır ki, əgər bugün mövzuya uyğun olaraq klinikada deyək ki, xəstə yoxdursa da, onun yazılmış bütün məlumatları multimedia sistemi vasitəsilə, kompüter vasitəsilə tələbələrə çatdırılır və tələbələr bunu daha yaxşı mənimsəyirlər. Bundan əlavə, axırıncı mərtəbədə 70 kompüterdən ibarət 2 kompüter salonumuz var, bizim zalımız var. Burada da ən müxtəlif səviyyələrdə kompüter texnikasına yiyələnmək, öyrənmək mümkündür. Yəni, qruplar burada müəyyənləşdirilir, həm müəllimlərin qrupları, həm bizim tələbələrimizin qrupları. Kim interneti, deyək ki, sıfırdan öyrənmək istəyir, kim kompüteri sıfırdan öyrənmək istəyir, yaxud da kompüter biliyi var, interneti bilmir, bunu öyrənmək istəyir və yaxud da bunları təkmilləşdirmək istəyir. Bunlar ayrı-ayrı qruplarda, çünki dərslər burada müxtəlif proqramlar üzrə aparılır, ayrı-ayrı qruplarda birləşdirilərək, yəni bu tələbələrə və müəllimlərə dərs keçilir, öyrədilir, müxtəlif təlimlər aparılır və onlar da kompüter işini mənimsəyirlər. Hər gün bizim diaqnostik şöbəyə, konsultativ diaqnostik şöbəyə 200-250 nəfər insanlar müraciət edirlər bizim professor müəllim heyətinə, bizim həkimlərimizə. Onlar Azərbaycanın çox müxtəlif yerlərindən, hətta respublikadan, kənardan gələnlər olur bunların içərisində. Müraciət edərək öz məsləhətlərini alırlar, diaqnostik müayinələrdən keçirlər. Lazım gələnlər stasionara yatızdırılır. Əgər ayaq üstü, deyək ki, bu xəstəlik ambulator şəraitdə müalicəsi mümkündürsə, onlara reseplər yazılır. Bunlar yerlərdə həkimlərin nəzarəti altında öz müalicələrini, bizim professorların yazdığı müalicəni davam etdirirlər. Tədris prosesindən qeyd edərkən deyim ki, sizə Tibb Universitetinin 14 kafedrası bizim klinikada yerləşir və mühazirələr də daxil olmaq şərtindən bir gün ərzində 2500-3000 tələbə bizim klinikada müxtəlif dərslərə, mühazirələrə, praktik məşğələlərə gəlirlər və bunlarla burada bu tədris işi qurulur. Xəstələrimizin sayı kifayət qədər olduğu üçün, yəni tələbələr üçün xəstə problemi burada yaşanmır və bunlar yəni xəstələrin üzərində əyani olaraq o xəstəlikləri görürlər və gələcəkdə belə xəstələrin müalicəsi işində fəal ola bilirlər. Bundan əlavə,
Elə bu klinikamız inşa olunan dövrdən hörmətli rektorumuz akademik Əhliman Əmiraslanovun təşəbbüsü ilə Amerika Birləşmiş Ştatlarından robot pasientlər gətizdirilmişdir. Bu robot pasientlər üzərində hər hansı bir xəstəliyin modelini qurmaq mümkündür, proqramlaşdırmaq mümkündür və həmən quraşdırılmış proqramlaşdırılmış modelə uyğun olaraq həmin robot pasientlər qeyd olunan proqramlanmış xəstəliyin statusuna düşürlər və onlar etaplarla müalicə tələb edirlər. Misal üçün, deyək ki, əgər tələbələr birin bronxial asma xəstəliyini keçirirsə, o proqram verilir, bu robot pasientlər bronxial asma xəstəliyinə dırnaq arası tutulurlar. Burada boğulma əlamətləri, öskürəklər, xışıltılar, təng nəfəslik və s. bütün hamısı vizual qaydada tələbənin gözü qarşısında inkişaf eləyir və tələbəyə təklif olunur ki, bu xəstəliyin hər hansı bir etapında öyrəndiyi, müəllimin öyrətdiyi müalicə üsulunu tətbiq eləsin. Və tətbiq olunan müalicə əgər düzdürsə, tələbə bunu düz mənimsəyibsə, xəstənin vəziyyəti getdikcə yaxşılaşır. Yox, əgər tələbənin öyrəndiyi düz deyilsə, tələbə bunu kifayət qədər mənimsəməyibsə, təbii ki, aparılan bu düzgün olmayan, belə deyək, müalicə nəticəsində xəstənin vəziyyəti daha da ağırlaşır. Və bu zaman müəllim, kafedranın assistenti, dosenti, yəni bu dərs aparan müəllim müdaxilə edir, tələbənin səhvini göstərir və tələbə səhvini başa düşdükdən sonra müalicəni yenidən qurur və xəstəni görür ki, vəziyyəti necə yaxşılaşır. Bu çox ciddi bir robotlardır. Yəni belə bir belə deyək ki, bu yaxınlarda bizim qəzetlərimizin birinin müxbiri bununla tanış olarkən belə bir bənzətmə aparmışdı ki, gündə 100 dəfə ölüb dirilən xəstələr. Yəni bunlar doğrudan da bir xəstəlik üçün onlar proqramlaşdırılır, sonra dərs ayrı proqramdırsa, ayrı bir xəstəlik üçün proqramlaşdırılır. Artıq bu pasiyent bugün bronxial asma xəstəsi idisə də, bir saatdan sonra deyək ki, miokard infarktı ilə artıq xəstələnmiş bir insana çevrilir, o birisi gün bu pnevmoniya xəstəsinə çevrilir, daha bir sonra qaraciyər xəstəsinə çevrilir və s. Bu da hamısı tələbələrin gözünün qarşısında əyani olaraq həyata keçirilir. Bundan əlavə 140 nəfərə yaxın rezident bizim klinikada müxtəlif sahələr üzrə təhsil alır. 3 kursdadılar bunlar. Rezidentlərin təhsilinə bizdə çox ciddi fikir verilir. İstər klinika tərəfindən, istər onların təhkim olunduğu professor müəllim heyət tərəfindən, kafedralar tərəfindən və bu rezidentlər maksimum praktik səhiyyə üçün hazırlanırlar. Bugün bizim deyək ki, reanimasiya şöbəsində, kardioloji bölümlərdə elə rezidentlər var ki, üçüncü kursda artıq mən böyük belə qürur hissi ilə deyərdim ki, bunlar artıq hazır həkimdirlər. Hər hansı bir klinikada, hər hansı bir mürəkkəb, belə deyək ki, diaqnostik müayinə aparmaq, mürəkkəb bir müalicə üsullarını tətbiq etmək bunlar qabiliyyətindədirlər və mən hesab edirəm ki, bu rezidentura ilə iş də praktik səhiyyəyə xidmət edən bir işdir və bu iş getdikcə də təkmilləşəcəkdir.